Yanvarın 31-də səhər saat 9:10 radələrində Qaradağ rayonu ərazisində yerləşən Sədərək Ticaret Mərkəzində bədbəxt hadisə baş verib. Belə ki, təmir tikinti işləri zamanı içərisində fəhlələr olan yük qaldırıcının trosu qırılıb. Trosun qırılaraq səbətin yerə çırpılması nəticəsində orada fəhli işləyən 1995-ci il təvəllüdlü Elsəvər Əzizov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. 1998-ci il təvəllüdlü Rafət Əşrəfov isə aldığı xəsarətlərdən hadisə yerində ölüb. Baş verən hadisə bu yük qaldırıcıda baş verib, hadisə zamanı qaldırıcıda 3 nəfər olub. Məlumat verdiyimiz kimi onlardan biri xəsarət alıb, digəri isə ölüb. Üçüncü şəxs isə heç bir xəsarət almayıb. Biz qaldırıcı terfer düzəltdirirdik, sifariş vermişdik Ramin adlı ustaya. Səhər-səhər bunu özləri yoxlayıb, yəni təhvil verməkdən ötürü yoxlayarkən öz sələnkarlıqlarla belə hadisə baş vermişdi. Bazar günü olduğundan biz burada olmamışıq, özləri gəliblər. Çünki öz işlərindən ki, tez təhvil verməkdən ötürü yoxlayıblar ki, işləyir, işləmir. Yəni həmən anda hadisə baş verib. Yəni terfer öz quraşdırdıqları tros. Yəni göz qabağındadır, sınıbdır. Yəni bizə təhvil verilməmişdir. Qaradağ rayon prokurorluğundan verilən məlumata görə faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 162.2-ci əmək mühafizəsi qaydalarını pozma ehtiyatsızlıqdan insan ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanıb. Prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertinin iştirakı ilə hadisə yerinə və meytə baxış keçirilib. Məhkəmə texniki təhlükəsizlik ekspertizaları təyin olunub və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Hazırda iş üzrə istintaq tədbirləri davam etdirilir.